Deməli, Sədr bəy, belə çıxır ki, hər 70-80 ildən bir, yəni böyük bir dağıdıcı müharibələr olmalıdır ki, o beynəlxalq hüquq yaradıcı işte, 80 ildə yox. Işte, qanunlar işləyir. Amerika konstitusiyasının müəlliflərindən biri və prezidentlərindən biri Jefferson bir məşhur sözü var. Hər bir nəsil bir inqilabı yaşamağa məhkum edir. Əgər insanlıq yaranan bu günə qədər nəsli götürək də bir 50-100 il. Baxsan, elə bir 50-lik olmayıb ki, orada böyük bir çaxnaşma olmasın və bütün xalqlar, bütün insanlar öz nəslinin çaxnaşmasında iştirak edir. Bax, biz Azərbaycan müstəqil hərəkatında iştirak edəmişik. Mənim atam 2-ci dünya müharibəsini görüb, babam 1-ci dünya müharibəsini görüb. Ondan da qabaq o şahların dövründəki o müharibələr işte, hər gün müharibə, hər gün çaxnaşma. Elə bir insan nəsli yoxdur ki, o insan nəsli ciddi bir intiham qarşısında durmasın. Bu tarixin ən böyük qanun uyğunluqlarından biridir. Ona görə də bizdən sonra gələn nəslin də öz inqilabı, belə deyək də, yəni özünün nə bir problemi olacaq. O problem yavaş-yavaş yetişir. O problem nədən ibarət olacaq? Müharibə olacaq, inqilab olacaq, üsyan olacaq və yaxud da hansısa bir digər sosial katastrof olacaq, onu mən deyə bilmərəm. Düzdə oturub təhlil edib demək olar ki, bu nəsli, bizdən sonraki nəsli nə gözləyir? Hansı o çaxnaşmada iştirak edəcək o nəsil? Onu da təyin eləmək olar. Amma hər halda indi burada bu sual avtomatik çıxdığına görə da çox da geniş təhlil vermək istəmir. Səbəb, ümumiyyətlə, yəni bütün bu hiss edirəm ki, xalqı, milləti düşündürən əsas məsələlərin müzakirəsi ancaq sosial şəbəkələrdədir sanki. Yəni sosial şəbəkələr. Ağzına deyilsən sosial şəbəkə, bu halda olmalıdır. İnsanların hamısı sosial şəbəkədədir də. Əksinə baxsam, bütün... Fəal kəsim buradadır daha doğrusu. Bəli. Daha fəal kəsim buradadır. Da indi hamı fəaldır də. Bəzi adamlar tənbəllə var, onların da aclıq məcburub ki, fəallaşsın da məcburdur. Öz problemləri məcburub ki, ən azı bir informasiyanın marağını görüb kimlə danışır, sabah necə olacaq, böyün necə olacaq. Yəni, başqa bir yol yoxdur da bu tamamilə basit dünyanın yeni bir bu bilirsən də bir vaxtla qəzetə yaranmışdı. Hamı qəzetə alırdı. Bir vaxt radio vardı, hamı radio qulaq asırdı. Sonra televizor gəldi, hamı keçdi televizor. Sonra kompüter gəldi, hamı kompüterin dalına keçdi. İndi də sosial şəbəkələr müasir dövrün mass mediyası deyək də, kütləvi informasiya vasitəsidir, informasiya mübadiləsi vasitəsidir. Ona görə də biz bu sosial şəbəkələrin imkan və gücündən maksimum istifadə eləməliyik. Bu sosial şəbəkələr həm millətimizə, dövlətimizə mənfi təsir eləmək imkanına malikdir, həm də milləti, dövləti xilas etmək imkanlarına malikdir. Ağıllı adam baxar bu silahda necə istifadə eləsin? Və sonra? Sən bundan istifadə edib milləti pozad bilərsən, milləti bədbin hala sala bilərsən, milləti nüfuzdan sala bilərsən, istifadə edib milləti gürləndirə bilərsən, özünə inamını bərpa edə bilərsən, sabahlandıra bilərsən, tərbiyələndirə bilərsən və s. və s. və s. Ümumiyyətlə, istər sovet dövrü olsun, istər müstəqillik dövrü. Mən digər azərbaycanlılar dünya siyasətində gedən prosesləri izləməyə daha həvəslidirlər, nəinki öz həyatında baş verənləri. Bu bizim əksinə xalqımızın böyüklüyünü göstərir. Yəni, biz o qədər insansevər, o qədər qlobal düşüncə malik bir xalqıq ki, böyük imperiyaları yaratmış xalqların hamısında bu var. Məsələn, türklər də dünya məsələlərindən çox maraqlı əsas şey. Azərbaycan da bir min ilə yaxın nəhəng dünya dövləti yaradan bir dövlətdir. Də, 1 milyon kvadrat kilometr imperiyamız olub. Yəni, bu baxımdan qandan gələn yaddaşdır ki, biz daha böyük iddia. Təbii ki, daxili siyasətə diqqət etmək lazımdır. Şəxsi problemlərin həllinə cəhd etmək lazımdır. Yəni, dünya konyunkturasını nəzərə alsa, biz artıq imperiya yaratmaq, imperiya övladı olmaq limitini tükətmişik də yəqin ki. Elə deyil, biz tükənməmişik. Bundan sonraki dövr sadəcə bilirsiniz, tarixi dövlətlərin də özünün bir tarixi var. Necə ki, insan körpəlik dövrü var, uşaqlıq dövrü var, gənclik dövrü var, qocaq dövrü var, ağırlıq dövrü var. Dövlətlərin də var imperiya dövrü, milli dövlətlər erası, mühacir dövlətlər erası. Bugün bütün dünya ölkələrinin böyük əksəriyyəti mühacir dövlətlər mərhələsinə qədəm qoyub. Bizim kimi dövlətlər milli dövlətçilik ideyasına qədəm qoyub. Rusiyadır, Çindir, İrandır, bunlar hələ də imperiya dövrün yaşayırlar. Hindistandır, imperiya dövrün yaşayır. Yəni, eyni dövrdə dövlətin tarixi formalarının bir qonşu yaşadığına görə dünyada belə hadisələr maraqlıdır. Əgər bütün dünyadakı dövlətlər milli dövlət erasına girsəydi və yaxud da mühacir dövlət erasına girsəydi, dünya bundan fərqli olacaqdı.
Amma neyniyək ki, bir tərəfdə orta əsrlərə xas dövlət formaları var. Məsələn, Rusiya kimi imperial bir dövlət var, İran kimi imperial bir dövlət var. Bizim kimi milli dövlətlik erasına qədəm qoymuş xalq var, dövlət var. Bir də Amerika kimi, Almaniya kimi, Fransa kimi mühazir dövlətlər mərhəsinə qalxmış dövlətlər. Yəni, bu ümumiyyətlə imperiya vurğunusuz, Azərbaycanlıların imperiyasının olması. Mən qətiyyən imperiya vurğunu deyirəm. Mən milli dövlət vurğuyam, amma təbii ki, bu milli dövlət bütün Azərbaycan xalqını əhatə edən bir dövlət olmalıdır. Biz Azərbaycan xalqının bir hissəsi, özü az bir hissəsi. Söhbət vahid Azərbaycandan gedir. Mən milli dövlət deyəndə bütün Azərbaycan türklərinin yaşadığı dövləti nəzərdə tutur. Cənubi Azərbaycan, İraqın bir hissəsi, hansı ki bizim orada xalqımız yaşayır, Əfqanistanın bir hissəsi və s. bunlar hamısı Azərbaycan, Rusiyada Dağıstanın bir hissəsi, hamısı bizim həm ərazilər, bizim tarixlərimizdə xalq da bir, eyni bir xalqdır. Biz bir yerdə yaşayacağımızı təqdim edirik. Deyirsiniz, Cənubi Azərbaycanda deyil, biz əsrlərdir artıq ayrı düşmüşük bir-birimizdən və yəqin ki, təfəkkürdə də, şuurda da xeyli fərqlər var, dünya görüşündə fərqlər yox, var. Yox, təfəkkürümüzdə, şuurumuzdə fərq yoxdur, idarə etmə fərqli olubdur, idarə etmə, o idarə etməyə görə müəyyən fərq, amma əgər biz eyni millət isək, o xalqlarda da genetik yaddaş, o genetik yaddaş, Cənubi Azərbaycanlılar da eynidir, mən də eynidir. Xorasan Türkündə də eynidir, Qaşqaylarda da eynidir. Fərqli ola bilməz ki, nə olsun İran rejimində. Rejim, rejimin onu, ona müəyyən çalarlar verib, Sovet rejimi bizə müəyyən çalar, dilimizdə, mədəniyyətimizdə, hadisələr var. Amma qan yaddaşı eynidir. Təbrizdə oturan Azərbaycan türkü ilə mənim qan yaddaşım eynidir. Kərküzdəki türkü ilə mənim qan yaddaşım eynidir. Xorasan türkü ilə mənim qan yaddaşım eynidir. Qaşqay və ya Dərbənddə oturan türkü ilə mənim qan yaddaşım eynidir. Burada heç bir fərqli ola bilməz. Qadir İsmayılov, mənə maraqlıdır ki, bu veteranların 80 manatının yerində saymasının səbəbi nədir? Bilirsiniz də söhbət nədən gedir? Yəni, dövlətin axırı deyədə biz nə qədər manatın desək də, Azərbaycan dövləti iqtisadi cəhətdən çox gerdə qalıb. Ermənistandan, Gürcüstandan qat-qat biz aşağı səviyyədəyik, bu bir. İkincisi, bu cürə dövlət müavinətinə ehtiyacı olan adamların sayı həddən artıq çoxdur. Yəni, bu məsələn, bu müharibələr qısa müddətdə olsaydı, lokal olsaydı, amma bu müharibədə bilirsiniz də, həddən artıq könüllər də müharibəyə getdi, elə ordu özü də müharibədə iştirak elədi və nəhəng bir müharibə iştirakçı meydana gəldi. Dövlətin də elə bir iqtisadi düzgün siyasət aparılmı ki, yaranan yeni ehtiyacları ödəmək üçün və yaxud da o təyin edilən təqaüdlərin miqdarıdır, əməklinin miqdarıdır, verilən yardımların həcmini artırmaq olsun. Əksinə getdikcə azalacaq bu, o 80 manat azalacaq. Çünki niyə? Azərbaycanda bir normal iqtisadi sistem yoxdur. Bu iqtisadi sistem bir tərəfdə yoxdur, o tərəfdə korrupsiya və rüşvət dövləti məhv eləyir. Dövlət, deməli, milli gəlirin 60-70% oğurluqdan aradan çıxarılır. Ona görə də dövlətin imkanı, inanmıram imkanı olsun ki, 80 manat eləsin, 81 manat. İndi deyilir, pensiyalar artacaq, tutaq ki, maaşlar nə qədər artacaq? 5%, 5 manat, 6 manat. Ona qədər da, hər şey qalxıbdır. Yəni. O da heç bazardakı, baxın da, cərmələr, şeylər, bazar qiyməti 2 dəfə, 3 dəfələrlə artır, həmdəsi silsilərlə. Amma bizimki ədədi silsilə, əməkli ədədi silsilərlə artır. Bu da çox ciddi sosial problemlərə gətirib çıxacaq. Ona görə də bu hörmətli qardaşımla demək istəyirəm ki, bu 80 manatın özünə də Allah bərəkət versin. Çünki bu iqtisadi idarə etməklə Azərbaycanda o 80 manatları da vermək çətin bir problemə çevriləcək. Sədər bəy, çox sağ olun, təşəkkür edirəm. Siz də sağ olun. Daram. Ümid edirəm ki, hər halda bugün tamaşaçılarımız üçün ki, onların sayı hardasa mini keçmişdi, faydalı müzakirə təşkil edə bildi. Təbii, nədənsə narazı qaldı. Hansısa suallarız, yəni verilmədisə burada, hansısa ürəyinizdən keçən fikirlər deyilmədisə də belə onun haqqında bizə burada canlı efir vaxtı çata yaza bilərsiniz və əlbəttə ki, mən imkan daxilində bütün fikirləri, rəyləri oxumağa və ya onları hansısa şəkildə reaksiya verməyə çalışıram. Sağ olun, təşəkkür edirəm. Sabah görüşənə qədər. Sağ olun.